Kafasını romadı. Bak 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 ağzına sıçalım. Saku attı şiri. Yani şir atmadı ama 10K borçlu kaldı. Dedi sabah gel basarım. Nalis çok sağ ol canım sen Nalis. Necə, Leman, necə ərə gedim? Ki sənin başlığa necə ərə gedirlər? Danışırlar, görüşürlər, bitişirlər. Heç nə, oğlan özü soxuşdurursan, bacı. Konfetazada bir şirinlik duası yazırsan, soxursan oğlanın 40 dəyinə. Gözü bağlanır, sən alır. Gedirsən, gəlinliyi alırsan. Sözü geçir, salonda bəzənirsən. Vağzalı ilə gedirsən, vağzalı ilə də gəlirsən. Nətər gedir, məndən öyrənəsən, ərə getməyi. Şükür bəyən qızı, mən sarıyı. Sağ ol, canım. Bir dənə bunu uşaqlar, bir dənə hə, kimdə varsa mənə bir dənə kek qatsın da Allah yolunda. Marif lan çox sağ ol. Abunə olun da mənə kek qatın.